yeri gəlmişkən bu sualı da münasibət bildirərsiniz. O zaman bizim televiziyamızda bilirsiniz ki, bir Mahnının Tarixçəsi adlı silsilə bir veriliş efirə gedir və bilirik ki, Butıqlı xanımın mahnısı ilə bağlı bir sıra mübahisələr yaranmışdı onun ifaçısı ilə bağlı. Kim oxumuşdu bu mahnını? Cavabınızda bax, bu məsələyə də biz rica edirik ki, toxunasınız. Mən bu barədə də istəyirdim. Buna toxunmaq istəyirdiniz. Danışım. Bəli, buyurun. Ona görə ki, mən çox narahat oldum ki, mən o vaxtları bu filmi eləyəndə mən onu eləməmişdim ki, cəmaat bir-birindən ayrılsın. Küssünlər. Amma indi görürəm ki, 50 ildən xeyli vaxt keçibdir. Mənim də heç xəbərim yox idi ki, bu film burada kult film olubdur. Və bunun üstündə haykı gedir, kim oxuyub oyanmıyor. Mən Flora xanıma böyük mənim hörmətim vardır. Gözəl, belə məxmər səsi o, yadımdadır onun səsi. Amma mən Flora xanımı tanımıram. Mən Flora xanımla işləməmişim. Bəs kim ifa edir? Bu eləyibdir, Sil Axverdi var. Cavan bir qızı ilə var. Sevil Axverdi var. Aha. Əslində bu sualın cavabının izinə Könül Arif qızı illər öncə çıxmışdı. Bəli, bəli. Amma istədik ki, bir daha aydınlıq gətirir. Çünki bəli, hələ də suallar var bu məsələ ətrafında. Çox sağ olun. Təşəkkür edirik sizə. Uğurlar. Ürəyi rahatladı.